Məhəmməd Mahiroğlu Qarayev. O 2001-ci ilin payızında 16 noyabr tarixində adı qələbə sözü ilə həmahəng olan Qəbələdə doğuldu. Məhəmməd dünyaya gələrkən təbiət öz payız libasını geyinmişdi. Saralan yarpaqlar, yağış vəd edən qara buludlar və bir də qarşıdan gələn soyuq qış. Sanki bütün bunlar Məhəmmədin taleyində öz izini qoydu. O, orta mütəhsil məktəbini bitirib, iqtisadiyyat üzrə ali təhsil aldı. Lakin ali təhsilini başa vurduqdan sonra qaynar gəncliyini ölümün soyuğu qarşıladı. O, 2023-cü ilin 12 may günündə hərbi xidmətdə ikən Ermənistan-Azərbaycan sərhədi istiqamətində erməni hərbi birləşmələrinin təxribatı nəticəsində həyatla vidalaşmalı oldu. Artıq həmin tarixdən 40 gün ötür. Məhəmməd isə şəhidliyin əbədiyyət zirvəsində qərarlaşıb. Bugün şəhid Məhəmməd Qarayevin ölməz ruhuna salam vermək üçün neçə-neçə el oğlumuz, soydaşımız, bacımız, qardaşımız onun son mənzilinin ziyarətinə gəlmişdi. Qara buludlardan süzülən bu yağışsa, sanki Məhəmmədin yoxluğuna ağlayan uca göylərin acı gözyaşları idi. Qeyd edək ki, şəhid Məhəmməd Mahiroğlu Qarayevin 40 mərasimi ilə əlaqədar təşkil olunmuş alım tədbiri onun dəfn olunduğu qəbristanlıqda məzarı başında reallaşdı. Tədbirdə şəhidin atası Mahir Qarayev, anası Könül Qarayeva, bacısı Şəhla Qarayeva, Nicat Apayev adına Qəbələ şəhər 4 saylı tam orta məktəbinin pedaqoji kollektivi, Qəbələ rayon icra hakimiyyətinin rəhbərliyi, o cümlədən rayonda fəaliyyət göstərən digər rəsmi dövlət strukturlarının və ictimai təşkilatların təmsilçiləri, Qəbələ şahid ailələrinin üzvləri və media nümayəndələri iştirak edirdilər. Öncə şəhidin məzarı üzərinə güllər qoyuldu. Sonra tədbirin aparıcısı ilahiyyatçı Mehman Şəfiyev şəhid Məhəmməd Qarayevin ruhuna Qurandan müəyyən ayə oxudu. Ardınca şəhidin valideynləri anım tədbirində çıxış edərək öz övladlarının vətən qarşısındakı xidmətlərini yüksək dəyərləndirdilər. Eyni zamanda onun yoxluğundan dərin kədər və qüssə hissi keçirdiklərini də dilə gətirdilər. Allah hamımızdan razı olsun, gələn əhvalatlar olsun. Çox dəstəyinizə görə hamımıza minnətdarıq. Çox sağ olun. Bu gün də bizim yanımızdan, sizinlə açımızı görüşən tək bir sözü minnətdarına mümkündür. Bunu da böyle söhbət edirəm. Mən balamla söz gelirəm ki, mən balam üçün bura minnətdə insan yığılır. O, hürmətlə alır, ya benim. Allah hamımızdan razı olsun. Sonra tədbir iştirakçıları şəhid Məhəmməd Qarayev üçün açılmış ehsan süfrəsinə dəvət edildilər. Və burada şəhid atası, şair Cəlil Xeyirbəyin Məhəmməd Qarayevə həsr etdiyi şeiri söyləməsi hamını mütəsir etdi. Allah bütün şəhidlərimizə rəhmət etsin. Məhəmmədə ürəyim elə yanır ki mənim, bu yanıqdan ciyərim kebab olup ayıllar. Ele ağrı acıdan sızlayır ki bedenim, neden görüm bu kadar vay üstünden vay iller. Vatandara düşende silahına sarılıp Mehmet'teki oğullar verir haya hayıllar.